Sonda isə indi sizə Azersel ilə bağlı yenilikdən xəbər verəcəyik. Gəlin izləyək telekom sektorunda ən böyük vergi ödəyicisi olan Azersel Telecom 2012-ci ilin yekunlarına dair hesabat təqdim etdi. Hesabata görə 2012-ci il ərzində minə yaxın yeni radio baza stansiyası qurulub, müştəri xidmətləri mərkəzinin sayı 54-ə çatdırılıb. Şəbəkəsi ölkə əhalisinin 99.8%-nə əhatə edən Azersel abunəçilərinin sayı 2012-ci ildə 4.4 milyonu keçib. Şirkətin il ərzində qazandığı uğurlar sırasına Eurovision 2012 mahnı yarışmasına baş sponsorluğu və üçcə şəbəkəsini əhəmiyyətli dərəcədə genişləndirməsi daxildir. Şirkət dövlət büdcəsinə 90 milyon manat vergi ödəyib. Azərbaycanda telekommunikasiyanın inkişafına isə 100 milyon manat məbləğində sərmayə yatırıb. Azersel sosial media sahəsində də Azərbaycanın ən populyar brendi olaraq qalmaqdadır. Ötən il Azersel Investors in People şirkətinin gümüş sertifikatına, həmçinin ikinci dəfə nüfuzlu beynəlxalq biznes mükafatına layiq görülüb. 2012 il çox yaxşı idi. 2012-ci il Azersel şirkəti üçün çox uğurlu oldu. 2013-cü ildə də çox iddialıyıq. Bu il ərzində ölkədə telekommunikasiya texnologiyalarının inkişafına sərmayə yatırmaqda davam edəcəyik və müştəri xidmətlərini daha da təkmilləşdirəcəyik.